Uşaqlarda nitq probleminə səbəb ola biləcək bir çox amillər var, amma ehtimallar sırasına ilk yerlər əlbəttə ki, müasir dövrün ayrılmaz elementləri, kompüter, planşet, smartfonlar tutur. Bunlar arasında həqiqətən əlaqə varmı? Gənc nəslin qüsursuz nitqinə görə narahat olmağa dəyərmi? Yaşlı nəslin nitqi daha təmizdir, yoxsa gənclərin, uşaqların? Gənc nəsil. Mənim fikrimcə gənc nəsil. Elə bir yaşlı nəsil var ki, onun nitqi təmiz deyil. Elə bir gənc nəsil var ki, onun da nitqi təmiz deyil. Yaşlı nəslin və yaxud da gənc nəsil olmasına əsas olmayaraq, insan nitqi özünün daxili xüsusiyyətlərindən irəli gəlir. Nitq qüsuru yaranma səbəbləri müxtəlif amillərlə bağlıdır. Müxtəlif səbəblərlə bağlı ola bilər. Ana gəlmə və sonradan qazanılma. Son zamanlar uşaqlar arasında nitq qüsuru sayı get-gedə artır. Ən başlıca səbəbi valideynlər daha az vaxt ayırırlar uşaqlara və eşitmə orqanlarının zəifliyi, mərkəzi nitq aparatının zədələnməsi və sosial psixoloji amillər, hansı ki, belə uşaqların valideynləri özləri bədbin olur və bu uşaqlar özünə qapanıq olur, utancaq olur və bunlar ünsiyyət qurmaqdan çəkinirlər, beləliklə nitq qüsuru əmələ gəlir. Bəs insanın nitqində qüsur olmasına səbəb nədir? Nədən yaranır bu qüsur? Əhatəsi geniş olmayan insanda biraz da nitqində çox qüsur olur. Bir ləhcələr var, onlardan qüsur məncə olur. Bəlkə də bədii kitablar oxumamaqdan, özünü çox çəkməkdən, yəni cəmiyyətə qarşı qoymaqdan irəli gəlir. Planşet, telefona bağlı meyilli olması uşaqlarda nitqi ləngimələrə geriliyə gətirib çıxada bilir. Uşaq ünsiyyətdən, kontaktdan uzaqlaşır, fikri ancaq telefonda qalır, planşetdə qalır deyə nitq ləngiyir. Uşaqlarla daha çox ünsiyyət qurmaq lazımdır, onlara sevgi göstərmək lazımdır. Təkrar edirəm, uşaqlar gördüklərini edir, eşitdiklərini danışırlar. Valideynlər uşaqlarla daha aydın, səlis, təmiz sözləri düzgün tələffüz etməlidirlər və uşaqlarından daha çox məşğul olmalıdırlar. Uşaqların nitqini təmiz olması üçün elə yetkən yaşlarından başlamaq lazımdır ki, uşaqları müəyyən istiqamətdə böyütmək. Məsəl üçün, bir insan bir övladına təhsil vermək istəyir, düzgün istiqamət seçmir, ingilis dilinə qoyur, rus dilinə qoyur, burada fikir ayrılığı yaranır. Müəyyən mövqe olmalıdır, müəyyən mərhəl olmalıdır, ona qədər də uşaq oxumalıdır, o üzrə inkişaf etməlidir. Bağçalarda təhsil almaqları onların gələcəyi üçün daha da yaxşıdır. Uşaqlar yəni valideynlərdən bir də məktəbdən öyrənir də, müəllimlər təmiz danışmalıdır, valideynlər özləri təmiz danışmalıdır ki, uşaqlar o nitqi götürsün. Yaş yarım arası uşaqlarda demək olar ki, nitq problemləri daha aydın birizə verilir. Əgər uşağın nitqində ləngimə, gerilik varsa, mütləq şəkildə nevropatoloq və defektoloqa müraciət etməlidir. Ondan sonra loqoped yanına müraciət olunmalıdır. Uşaqlara planşet, telefon verirlər. Bu qətiyyən düzgün deyil. Həm göz bəbəkləri genişlənir, həm artıq uşaqlar 2 yaşında uşaq artıq 200-300 söz bilməlidir. Amma bütün günü planşetin arxasında olan uşaq heç 20 söz deyə bilmir. Ona görə də lazımdır ki, uzaq tutsunlar, daha çox özləri məşğul olsunlar, ünsiyyət qursunlar. Çünki 2 yaşında uşaq artıq 300 söz ehtiyatı olmalıdır. Qədim insanlar ünsiyyətə ehtiyacın olduğunu anlayıb nitqi formalaşdırsalar da, indi sanki əks proses başlayıb. Getdikcə insanlar arasında real ünsiyyət azalır və biz danışmağı yadırğayırıq. Fidan Muradlı, Elmir Məmmədzadə, Gəncə.